Assalamu alaykum dəli qardaşlarım, dəyərlı bacılarım. Bu Cəllalullah bizləri qorusun. İdə an'ama Allahu alaykum min kulli nahiyya. Ər Allahu Təala sənə hər tərəfdən, hər gün ruzunu bolbol verirsə. At'amaka min ju'in. Sənə acırdan xilas edib, nemətini verib. Wa amana wa amalaka min khaufin. Səni qorxudan azad edib, rahat yaşayırsan, əminəmanlıq çərçivəsində. Wa kasehaka min 'ura. Yəni sənə gözəl paltarlar geyindirib, Yəni çılpaq değilsən, paltarsız qalmamısan. Əgər bütün bu nemətlər səndə varsa, amma sən günah içərisindəsənsə, fələtəzunna me annaka rabihun. Zənn etmə ki, sən qazanmış, qazanmış sayılırsan və ya bol nemətlər içərsən, və entə muqimun ala ma'siyatillah. Əgər bu nemətlər oğl olsa və sən Allah'a yenə də asi olmağa, günahlar etməyə davam edirsənsə, bələ annaka xasirun əksinə sən xəsarət içərsəndəsən liənnəhəzə min məkrillahi bik çünki bu Allah təalanın sənə qarşı hiləsi ola bilər. Yəni Allah təala səni tədricən hələkə aparır. Çünki Allah təala sənə nemətlərini verir, amma sən ası olursan, günahlara davam edirsən. Allah təala Quran-Kərimdə buyurur. El-A'raf surəsinin 29-cu ayədə əfəəminu məkrallah onlar Allahın hiləsindən özlərini qurtaracağımı sandılar. Əmin əmin mi oldular? Fələyə əmə məkrallahu illəl qavmul xasirun. Allahın hiləsindən xilas olduğunu zənn edənlər ancaq zərər çəkənlərdir. Yəni Allahi, əslində nə məna da? O insan ki, Allah təala nemətlərini bolbol verib, bütün nemətlər içərisinə naz nemət içərisində yaşayır, amma günahlara da davam edirsə, günahları çoxalırsa, tövbə etmirsə, zənn etməsin ki, Allah onu sevir, bu qədər bol nemətlərini verir. Əksinə, buna deyirlər ki, Allah təala tədricən onu hələkə aparır, özünü isə bundan xəbəri yoxdur. Allah təala bizləri qorusun. Allah təala bizlərə nemətlərini bolbol verib, amma günah edənlərdən deyil də de, tövbə edənlərdən eyləsin bizləri. Amin, amin, amin.